Ceyran sası deyil. Sənin ceyranında da ceyranlıq kalmayıb. Yoldun. Komedi xanımlardan bu dəfə müsabiqə eləyib ərinə katibə seçən də oldu. 600 manat maaşla maşın alır, hə? Mən niyə alıram ki? Mən müdürüm ölüb ki, bəyəm mən maşın alıram. Doğum evinə ağ gedib qara uşaq dünyaya gətirən də oldu. Bu uşaq nəş qaradas? Atasının balasıdır da. Buy, buy, kürək hə? Bəlkə bu qanbun qara baxdın da düşün. Arvadım saryanız. Mən abəniz uşaq qapqara. Necə olur ha? Geyimin hoşunuza gəlmədi? Geyiminə görə qarşılar. Amma ağına görə yorasan. Sən sabah səhər 9-da gələrsən. Biraz qıraqdan danış da. Ağzı olsun elə bir ki krantı boşalıb üzmə su fısqırdırsın. Bazar günü, axşam saat 22-də gözünüz Xəzərdə olsun. Ay, abi adam dilinde danışıyor, ne danışırsan?